İstefa! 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 Serbest toplaşmak bizim hükmümüzdür. Biz öyle serbest toplaşmak azatlığımızdır. Azatlığımıza istifade edelim. Hansızlarımıza verdiği hüklardan istifade edelim. Serbest toplaşmak her yerden, her birçesi kansızlığın hükmüdür. Ona göre biz kansızlığın hükmümüzden istifade edelim. Biz serbest toplaşmak azatlığımızdan istifade edelim. Toplaşmışız. Bugünlerin biz ancak serbest toplaşmak bize... Şəhərin mərkəzində sərbəst toplaşmasına imkan vermədiklər üçün biz belə bu günlərin haqqımızı tələb eləməliyik. Bəli, bəli. Qarabağı azaddır! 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 Özünü təqdim elə. Təqdim sənə. Video blogger, mən də video blogger Ata Abdullayev. Sən niyə mövqe bildirmirsən? Biz mövqe bildirmirsən. Biz mövqe bildirmirsən. Biz mövqe bildirmirsən. Mən şəxsini geçdim fikrimi. Sən yox, tərbiyən olsun. Tərbiyən olsun. Görüşərik. Tərbiyəsi. Görüşərik. Abi bunu götür, ne yapar? Ne var? Provokasiya yaradır salcıq ayağımızın altına. Bilmirik kimlər göndərir, nədən ötürü. Bir dənə üzr istəyirəm, bir dənə üzr istəyirəm. Olar mı? Həmin şəxs mətbuat arasında provokasiya yaradı. O biz xəbərdarlıq elədik sizə. Yox, siz də işinə məşğul. Mən işinə məşğulam. Hamımız oradan gəl. Aranın evde çörek tapıran mağul gelip balan da içerim. Sen ne yapıyorsun? Bunlar insanlar. Ne yapıyorsun? Ne olur bunlara? Belense gidip Karabağ'a tutsunlar da. Geleceğiler. Gel yolumuzu tapın. Arkayın olguna. Ben de koşulacağım onlara. Pensiyeler kimi. İnanın. İmkan veriyor. Neyse onda gel. Pensiyeler kimi.
Uşaqlarımızın, uşaqlarımızın haqqını oğurlayan deyirlər. Düz söz deyən tutub içəri basırlar. Həmin gecinin yerində oturan bulardı. Maşından da işiniz yoxdur. Kim? Yəni kim özü gedir gəlsin maşından zatla ki heç nə demir. Yoldan keçənə, maşından gedənə heç nə demir. Yol ver. Baba durup bir de çıkın. Gelin. Liderlerinde hiçbir yok. Topa yok. Kanal 13. Fərd İmran. Mən mitingə gəlmişsiniz, yenə olsa necə? Mən gəlmişəm sənin kimi, jurnalist kimi, mən də həmkarlıqda gəlmişəm çəkiş çəkim, olmaz? Və sizin pres görəkçəniz, vəsiqəniz? Buyura bilərsiniz. Yox, amma pres görəkçəniz yoxdur sizə. O, sən fərqin nədir ki, pres görəkçəniz olmalıdır? Yox, olmalıdır axı pres vəsiqə, pres görəkçəniz olmalısınız, Zəhət xanım. Mənə ehtiyacım yoxdur, vəsiqə. Niyə səbəb nədir? Ey qardaş, hanı pres götürəcəksiniz? Siz necə gəlmisiniz bura? Mən gəlmişəm baxmağa, ictimai sabitçi deyə pozulmaq. Siz necə jurnalistsiniz? Bəli. Biz hər vaxt da? Videoblogger.az saytına girib baxa bilərsiniz. Allah razı olsun. Hər yerindən çəkin. Duran, hər yerində telefon. Çox sağ ol, qadın olduğuna görə çox sağ ol. Allah sağ ol, sağ ol, çox sağ ol, sağ ol. Salam verəyəm. Sağ ol. Sənin kimi yaltaq olmaram. Salamat ol. Sağ ol, özü də sağ ol. Şərəfsiz. Şərəfsizsiniz. Sən şərəfsiz. Danışma. Getirəcəyəm iqtidarı.
Salamat olun. Mən səndən bir tərəfəm. Sən bu millətin vətəndaşları üzünə qoyma polisə. Şərəfsiz sizin də başacağını yedirsən. Sən mənə sözdə tərəf. Mən hər şeyi biləmən vətəndaşa. Gözümün qabağında döyür polis vətəndaşı. Alo. Qanun işləmə hesabçılığı qoruyuruz. Dav sabunu lazımdır, dav, dav, lazım deyil dav. Göstərmək lazımdır onlara. Hani maksud? Maksud, maksud, 10 milyonunu siləcəklər səni. Masam, salam, hər hansı. Aksiyaya gəlmiş, istiyorsan necə? Baxıram. Ya, səbəb nədir? Nəyə baxırsınız? Mən? Hə. Əmin-amanlığı pozmaqlara. Müxalifətin əmin-amanlığı pozmağına. Nəyə baxacaq? Burada müxalifət var. Vabşa müxalifət var. Və zaman nə istəyir? Siz deyə bilərsiniz, var. Gül kimi yaşayış, gül kimi yaşayış var da. Hansı gül kimi yaşayışdan danışırsınız? Ata, ana. Yəni 10 milyon bir də mənə desək ki, onu desək. Mən ölürəm hazırlan. Bax gül kimi yaşayan var budur. Hə, ay sağ ol. Gül kimi yaşayan budur. Hə, bax budur gül. 10 milyon borcu var, ha? Mən vətəndaşımdır. Qurban olaram buna. Görsən də gözəldir. Geldi. Bak, bak, bak.
Kimi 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 şehriye? Sola. Boşaldım yani. Hiç bir şey dolaşmıyor. Hadi hadi hadi. Hey. Ayta seçersin. Gel. Allah çocuklarım. Ya mani olma. Mani olma karış. Karış mani olma. Bağla kapıyı. Açı. Mən mətbuatla mənə qarışmıyor, xaş edəm. Ha, mitingə gəlmişsiniz, yoxsa adi iştirakçısınız? Yox, qardaş, mən mitingə gəlmişəm, dərdimi deməyə adamam sənə. Mənə deyirlər. Nə deyirlər, bir belə deyirlər də, gedin, gedin, hara gedirik bilmirəm. Töyğü qovan kimi belə vətəndaşım. Hansı partiyanın üzvüsünüz? Heç bir partiyanın üzvü deyiləm, qardaş, mən sadə vətəndaşam. Sadə vətəndaşam, hər bir şeydən əziyyət çəkən sadə vətəndaşam. Heç ara sözümü deyə bilmədiyim sadə vətəndaşam. Hani Esra? Vatandaşlı masabı telefonu. Kompasyon elini flaşını verdi. Ses kapalı. Sen içerisin. Bağla kapalı. Ses kapalı. Bağla kapalı. Bağla kapalı. Bağla. Dərhal mitingə gəlmişsiniz sizə? Bəli. Fikirləriniz nə məsələ olsa? Fikirlərimiz görürsüz hər tərəf yol bağlıdır. Deyəsən mən elə indi çatdım bir nəfər vətəndaşı bilmirəm nəyə görə. 4 nəfər, 5 nəfər aparıblar. Qarabağın azadlığını istədiyinə. Mənim qarnım yoxdur. Yoxdur. Bu vaxtdan sonra mən getmirəm. Söhbət Qarabağdan gedir. Qarabağ. Mənim Qarabağ haqqında. Mənim əlim belə duracaq. Mənimki də belə duracaq. Dursun da. Mən Qarabağım istəyirəm. Dilimlə danışıram. Qarabağım istəyirəm. Mən haqqla danışıram. Əllə danışıram mən. Yox, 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 yox. Qara polis. Qay aç soyadınızı deyin. Qarabağım istəyirəm. Tamam, aç soyadını deyin. Aç soyadını. Hə, qoy hara aparsın. Aksiya gəlmisiniz? Bəli. Səbəb? Səbəb odur ki, öz etirazımızı bildirək bu mitinglərə qarşı. Bizim konstitusiyanın maddəsində göstərilir ki, vətəndaşların birləşməsi, yığışması bir yerə qadağan deyir. Mənim əlim, mən şan istəyirəm, gedib ora. Apar, düşür ora. Dayət sula sizə.
Aytdə də var. Maşın sizə yumruq təpikdə. Toplaşma haqqında Konstitusiyanın 49-cu maddəsi əməlləmir hakimə. İnsanlar təxribatat çəkir. Bu bizim haqqımızdır. Dinç miting istəyirik. Biz heç bir zorakılığa əl atmırıq. Biz ancaq dinç miting istəyirik. Dinç mitingə bizdən razılaşmağa getmirlər. Ona görə də məcburuq ki, özümüz istədiyimiz yerdə keçirək mitingi. Biz neçə dəfə müraciət eləmişik. 6-7 dəfə müraciət elədik. Bizə heç bir vaxt icazə vermədilər. Bizə Röşbatanı göstərdi. Halbuki burdan şəhərin mərkəzi deyil. Biz Röşbatanda biz insanların bilirsiniz ki, miting keçəndə insanlara sözünü çatdırmaq üçün, hakimə sözünü çatdırmaq üçün keçməlisə, o şəhərin mərkəzində olmalıdır. Başlamalıyıq, bəs salam. Başqa çarə yoxdur. Onlar bizə başqa yol buraxmayıb. Biz öz konstitusiyon hüququmuza istifadə edirik. Konstitusiyon bizə verdiyi qanunun 9-cu maddəyə görə toplaşmaq yoxdur. Zeynep! Aşka bu ne? Kənardan çək. Tövbə vurdu. Ondasın vurdu. O mətbuatdır, qardaş. Kərbəlandosu təpi ilə vurdu. Dinir getdi, Kərbəlandosu təpi ilə vurdu. Allahından düşün təpi. Andosun Allah'a vurdu. Səqəm, həyəsəmə çarzad yoxdur. Yox, andosun vurdu. Çarzad yoxdur. Sən bu günkü gündən istifadə eləmə. İstifadə eləmə. Bırağa seylər, qırağa bırağ. Bırağa seylər. Bak gördünüz çok sıkı. Gözünüzü kapalı mətbuat istəyəndi. Eşitmişsiniz sesimizi. O mətbuatdır. Mətbuat. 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 Şiddet olmaz. Mətbuat şiddet olmaz. Azad ve kastı varınmaz. Cumartesi ne yaparsın? Cumartesi ne yaparsın? Cumartesi ne yaparsın? İteleme, iteleme. Meclise mal olun. Meclise mal olun bura. İteleme. Meclise mal olun bura. Mehmet erişirsin. Peyman bıraktı var. Peyman hanım. Asıl mehmet. Peyman. Doğrudan ha. Ha. O ne yapardılar? O neyle geçiyor? Hadi, hadi. O neyle geçiyor? Bilmiyorum, elim basma. As bomba! As bomba! Yavaş olun! Yavaş olun! Yavaş olun! Kimi, kimi, başqa kimi? Peyman. Onlar yanında gəzən. Ha? Ana Spasada. Peyman Abdullah. Ha? Peyman idi. Peyman. Çəkməyin də, gəlin gəlin. Mane olmayın da, mane olmuram da. Bəs mal bay Elşad Hacıyanə biz sərtizə görüşürük. Biz Elşad Hacıyanə görüşürük sərtizə. Mətbuat xidmətinizə rəhbərlik. Sizə mane olursunuz. Gedin. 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 Gedin.
Gedin xanım da çıxın. Hörmət olanda qarşı. Keçin xanım. Tamaşadır. Burada çəkirlər də. Sağ olun. 2 nəfər format var. Peyman bir də anlar səhnədən. Forması var da. Var idi ikisi də hamısında da. Onlar hardandır? Amar bilmir. Peyman formadaydı. Peyman formadaydı. O birisi formadaydı. Bir onu bilmədi, görmədi, şova deyil. Yox, formada çıxa, formada xəbərimiz yox. Formada da bir şey yox, səhnə. Əlbəttə, bizim işimiz yoxdur, zülməsələ para verməzsiniz. Məni niyə itələyirsən? Tələmədim. Bu xanımın gücü çatar sizə tələməyə. Yenirəm səni tələməyə. Yoxdur. Baxın görün nə edir bu anı. Jurnalist var. Xidmətdə olan bax bax bu. Bizə təpik vururlar, təpik, telefon. Ay xanım, sən gəlsin, o götürür sağına mane olsun. Biraz qıraq qıraq. Bak yine vurursan, ben çekilişi veririm. Ele yok. Nece ben? Normal, adam kimi. Hayır şeyden biraz qıraq qıraq. Havayla getirdin, sen qıraq qıraq. Bir tane bak, bak. Bakın. Bir tane ne mektubatı? Telefonumu sındırdılar benim, telefonumu. Yok, bunlar değil mi? Değil mi? Hepsi vurur bize, təpik. Görürsün, jurnalistem təpik. Jurnalistler de çay gösterir. Yaxına gəlib fəaliyyətinə mane olmasınlar. Biraz kənardan çəkin. Ona görə dəyinlər. Sən gəl, jurnalistlər tutulur. Daha mı gedir? Aralaşın. Daha şeyim aralaşın. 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 Biraz oyun lan çek. Gel git oyun lan. Yok oradasın daha aşağı. Gel. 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 O taraf, o taraf, o taraf. Yolu, o tarafa çek. O taraftan boş yol. Para bırakırlar, bunlar adam bırakandı. Gelip sen mitingler işine gel. Karşı işte oraya gelsin. Deməli ki, 2012-ci ildə Edər Mahmudov özü cinayətkarın böyüyü olan halda yazdığı ssenari ilə 29 nəfər, amma onlar 46 idi, qalanlar rüşvət alıb buraxdı. Bu 29 nəfər cavan, gənc, ay təhsil uşaqları həbs elədi. Özəki uzun müddət, üçünə ömrü, üçünə gəncə, qalanlar ki, 15 ildən 8 ilə kimi şey məhbus sorok verdi. İndi biz neçə vaxtdır yazırıq. Xırdalan idim 8-ci məhəllə. Siz harada yaşırsınız? Siz harada yaşırsınız? 10 ildir küçələrdəyəm. Ünvanımız aradır. Şəhərdəyəm, ünvanım Kirədə qalır. Yaxşı axırım, bax bura gəldiyim ünvan aradır. Bəs sizə yer verilmişdi. Kimdən öyrəndiniz burdadır? Mən onu küçələrdəyəm axı. Uşaq bu işlə məşğulam ki, məcburam ki, mən azad ölkəmdə rahat yaşayım və haqqımı tələb edirəm. Kimdən öyrəndiniz ki, burdadır mindik? Kimdən öyrəndim? Mən uzun illə Ümid Partiyasının üzvüyəm. Sizə dedilər burdadır. Bu gün dedilər sizə. Bu gün də mənim məlumatım oldu ki, burdayım. Çünki mən qorxuçuyam. Ədliyyə naziri Fikrət Məhmədov bir ay bundan qabaq məni qəbulladı. Və mənə bildirdi ki, 50 yaşında olan insan var. Sənə kömək edəyəm. Sizə yer verilmişdi, niyə bura gəldiniz? Bizə yer verilmişdi, mən o yeri işləmirəm. Mən o yeri işləmirəm. Haqqınızı orada tələb edə bilməzsiniz? Yox, burada tələb edə bilərəm mən. Mərkəzdə, mərkəz yerdə. Təşəkkür edirəm, sağ olun. Mən işləyirəm ki, Qaycana prezidentin qanunlara rəayət etsin. Təşəkkür edirəm. Qarşılansa, mənim ki, hüquqlarım pozulub, rüşvətxorluğum qarşılansa, hakimlər müstəqildir. 50 min, 57 min pulun yarısını yedə, 10 ildə məni dövür edir adam. 50 dəfə ana cavabdır. 2 dəfə türməyə düşüb oğlu. İndi çağırıb naziri qəbulundan sonra Nuraddin Mustafayev ədliyyə idarə
idarəsində. Məni 5 nəfər icra məmurunun yanında Nurəddin Mustafayevin mavinlərinin yanında öldürməklə hədələ edir ki, sən pul tələb eləmə. Bu ölkədə əgər sən pul tələb eləsən, səni yox etdirərəm. Nazir mənim adamımdır. Prezident mənim adamımdır. Mən belə olan ölkədə necə yaşayım, ay qardaşlar? Təşəkkür. Ay, ölkə, o ölkənin rəhbəri varsa, onu elini kişilərdir. Mən bir yazıq adam kimi belə kömək eləsin. Mən cənab prezidentin, əgər bütün vətəndaşların həqiqətən də qanunlarını yerinə yetirirsə, bəs bu ölkədə 10 ildir kişilərdən tüfəli yat keçirən qadına, 57 mini mənim səndim, əmlakı talanan qadına, cənab prezident niyə göz yumur, niyə göz yumur? Mən xaişim, tələbim. Zeynallah Dəliyevin, nə bilim ki, məmurların qabulunda olmuşum. Heç birinə müsbət cavab verilməyib. Hamı cinayətkarları müdafiə eləyir. Heç birinə Nurcəli bunların bir dənəsi bilmədi ki, bu şikayətçi, bu 6 aydır niyə ahnalə eləyir? Bu ananın fəryadı niyə işindən yoxdur? Nədən şikayətçidir? Mülkiyyət hüquqlarım bozulub, mülkiyyətim əlimdən alınıb, son nöqtəsinə qədər bütün mülkiyyətim tamamilə darmadağın olunub. Uşaqlarım, xatirələri, sənədlərim, hər şeyim əlimdən alınıb. Eşad müəllim, Eşad Hacıyev. Kim idi o? 7 gün az. Gəlmə. Mən cəza verim. Kimsə orada. Mən qardaşım. O da çıxar belə tura. Qalın belə çəksin. Qardaşım, sən mənə itələmə. İtələmə dedim sənə. Gidin zaten.